Ölkəmizdə koronavirusa yoluxmuş ən yaşlı sakin sağlamdan sonra evə buraxılıb. 9 uşaq anası olan Lənkəran sakini onu müalicə edərək evinə göndərən həkimlərə minnətdarlığını bildirib. Həkim nə dedi? Bu nədir? Bu üskümə nədir? Başa düşmədim. Ondan ancaq mənə heç hararat vermədi. Bir dəfə olmadı mənim qızımam olsun, isimə 37 olsun. Mən qız bilirəm ki, mən xəstəyəm. Özümü xəstə hiss edirmirdim. Masalliyə gedənə qədər özümü elə gümrah hiss edirdim. Mart ayının son günlərində koronavirusa yoluxmuş 92 yaşlı Ağabəyim Axındova bir neçə gündür ki, öz evinə qayıdıb. Ağabəyim Axındova xəstəliyə tutulduğu və onunla mübarizə apardığı çətin günlərdə sağlamlığının təmin edilməsi və hər cür dövlət qayğısı ilə əhatə olunduğuna görə ölkə başçısına və onu sağaldaraq ailəsinə qaytaran həkimlərə minnətdarlığını bildirir. Maşallah xəstəxanasına getirib. İndi əlahə, heç yerim ağrımır. Ya zaten hiç yana şikayetim yok değil. Sağ olsunlar bizim hekimler. Valla Allah onlara can sağlığı versin. Sağ ettiler beni de. Da bu üskürmeyi de benden reddilediler. Sağ olsun bizim prezident. Ancak bu cemaati koruyor. Bu buydu ahalini, cemaati koruyor. Hastalıktan da koruyor. Hekimler de sağ olsun. Bu sabah Bakı'ya gönderdiler. Lənkəran rayonu Boladı kəndində yaşayan Axındovlar ailəsinin 3 üzvündə Ağabəyim Axındova, onun oğlu Aydın və gəlini İlahədə koronavirus infeksiyasına yoluxma faktı ötən ay qeydə alınıb. Belə ki, İlahə Axındova Boladı kənd həkim məntəqəsində tibbatçı işləyir. O, virusun ilk əlamətlərini hiss edən kimi özünə ilkin yardım etsə də bir neçə gün keçdikdən sonra səhətinin daha da pisləşdiyini və ailə üzvlərinin də vəziyyətinin yaxşı olmadığını görür və təcili tibbi yardıma müraciət edir. Sağ olsunlar. Saha üzrə termometri aparırdım əhali arasında. Və ondan sonraki yoluxdum. Elə bilsən martın 29-unda ümumi zəifliyim məndə baş verdi. Qızdırmam oldu 37-37.5. Belə 5 gün davam elədi. Yatırdım, yataqdaydım. Sonra gördüm yoldaşımda da temperatura 37-dir. Onda da elə bilsən ümumi zəifliyi həm də ki oyna ağrıları onda başladı. Qaynanam da öskürdü, öskürək, həddən artıq güclü öskürəyi var idi. Zəng elədim təcili yardıma. Sağ olsun, gəldilər, birinci test analizi məndən götürdülər. Sonra da yoldaşımla qaynanam götürdülər, biz apardılar karantinə. Bir 10 gün orada, 11 gün daha orada müalicə aldı. Mən yoldaşımla biz güclü analizlərdən çıxdı. Bizi evə buraxdılar, qaynanamda biraz pneumoniya əlamətləri olduğuna görə ona Bakıya apardılar. Başı apardılar, orada da yüksək səviyyədə müalicə olundu, çox qəşək. Qaynanam özü də çox razılıq edir, çox qulluq, yəni həkim nəzarəti, yəni ki, hər cür şərait. Azərbaycan, Lənkəran rayonu Boladi kəndindən bizə qonaq gəlmişsən, sən bizim anamızsan, fəxr edir sənə, sən bu yaşda 92 yaşında ana bizə qonaq gəlib. Belə həkimlər yığışırlar mənə. Bunlar kimdir axı? Bunlar nədir? Mən başa düşmürəm. Bunlar nədir? Harası mənə bir yana. Fəxr edirik səndən ana. Sənə heç bir şey olmaz. Sağlamsan. Hələ mənə ürək dirək verirdilər. Nə bilim. İndi Axındovlar ailəsinin hər üç üzvü sağalaraq öz kəndlərinə, evlərinə geri qayıdıblar. Üçünün də səhətində artıq heç bir problem yoxdur. Belə bir çətin sınaqdan keçən ailə hər kəsə daha diqqətli olmağı və koronavirusa etinasız yanaşmamağı tövsiyə edirlər. Özlərin qorusunlar, buna elə-belə yanaşmasınlar. Qorusunlar, maska, əlcəklə gəlsinlər, yəni ki, çox gediş-gəliş ol, evdə çalışsınlar, evdə qalsınlar. Yəni, bu xəstəlik baş verməsin deyənə. Çünki mən özüm çox, yəni evdə qalsaydım, bəlkə də yoluxmazdım. Çünki yücü gəzirdim də, əhali arasında gəzirdim. Mən, mən özüm də bildim ki, mən özüm bunları yoluxdurdum. Bəlkə mən olmasaydım, bəlkə bunlar belə, bunlar çünki evdən bayra çıxmırlar. Maska tapsınlar, bu xəstəlikdən qorusunlar. Xəstəlikdən özləri qorusalar, hamısı sağlam olar, hamısı yaşıyorlar. Mən getdim Bakıya, məsəlçün də sağaldım, gəldim. Siz də özünüzü qoruyuz. Cəbir Məmmədov, Murad Adiloğlu, Səs TV, Lənkəran.